Fransalı məşhurlara Azərbaycana gəlməyə, azad etdiyimiz torpaqların işğal altında hansı acınacaqlı hala salındığını öz gözləriylə görməyə çağırırıq. Qoy kimin vəhşi, barbar olduğunu bilsinlər. Bunu Bəstəkarlar İttifaqının sədri, xalq artisti Firəngiz Əlizadə deyir. Onun sözlərinə görə, Fransanın bir qrup mədəniyyət xadiminin Azərbaycan və Türkiyə əleyhinə müraciət imzalaması ilə bağlı məlumata dərindən təəccüblənir və təəssüf edir. Və mən onları çağırıram, gəlsinlər Azərbaycana, gəlsinlər Qarabağa, gəlsinlər o qaçqınlarla görüşsünlər. Mən heç vaxt unutmaram, Mstislav Rostropoviç gəldi qaçqınlarla o vaqonlarda görüşdü və dedi, siz burada necə yaşayırsınız? 1 milyon qaçqın necə yaşayıb orada? Bəs bunları nəzərə almaq lazımdır. Firəngiz Əlizadə hesab edir ki, çox güman ki, onların əksəriyyətinin imzaladıqları müraciətdən də hadisələrin əsl mahiyyətindən də xəbəri yoxdur. Və onların bəlkə dolğun məlumatı yoxdur ki, Azərbaycanla Fransa arasında həmişə çox gözəl münasibətlər olub. Özdə mədəniyyət sahəsində. Mən Aleksandr Dumanın Qarabağa səyahəti haqqında demək istəyirəm ki, Natavanla bizim şair qadınla görüşü və çox böyük təsiratları olub, bu haqda yazılıb. Bizim hətta baletimiz də var bu haqda. Balet əsəri yazılıb Aksin Əlizadə tərəfindən. Bəlkə bilmirlər ki, Charles de Gaulle-un şəxsi dostu olub, Əhmədiyyə Cəbrəilov, o da şəkilidir. Və Charles de Gaulle Sovet İttifaqına gələndə dedi ki, mütləq bu adamı tapın. O, deməli, Fransanın müqavimətin dəstələrində çox böyük rol oynayıb vaxtı ilə. Və bugün də bizim əlaqələrimiz çox gözəldir. Şəxsən mənim əsərlərim dəfələrcə Parisdə ifa olunub. Elə bu yaxınlarda biz orada olmuşuq konsertlərlə, Şostakoviç mərkəzində, Teatr Della Villa, Amerikadan Kronos Kvartet gəlib orada mənim yeni əsərimin premyerasını ifa edib.